Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Odlar yurdumun azad gəncləri Üçrəngli bayraqla ordunda idləli İnanaraq biz tək Allaha Birlikdə gedirik İlhamda sabaha Ürəyində coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi kəlbim Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən izləyən həmvətənlərimiz, soydaşlarımız. Ənənəsinə sadiq qalan mən Azərbaycanlıyam milli bilik yarışması efirdədir. Azərbaycanımızı tanımaq və tanıtmaq üçün yenidən birlikdəyik. Bugün Quba intellektualları vətənimizlə bağlı suallarımıza cavab verəcəklər və qalibiyyət uğrunda mübarizə aparacaqlar. Bu bilik mübarizəsində hər bir Quba təmsilçisinə biz uğurlar arzulayırıq. Yarışmamıza isə start veririk. Amma ilk öncə gəlin intellektuallarımızla tanış olaq. Beləliklə, tanışlıq. Zülfüqar Mayılov. Həbib Kərimov. Aytac Əhmədova. Şamil Nəbiyev. Ceyhun Fərzəliyev, Səyyad Nadirov, Aysel Ələskərova, Ümid Novruzov, Gülnaz Əliyeva, Ziya Bayramov. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildirmək istəyirik. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz bu qədər. İndi isə əziz intellektuallarımız, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Oyun əsnasında hər turun qaydaları haqqında mən məlumat verəcəm, amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, həmin iştirakçı cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə, oyuncu bura dəvət olunacaq. Şərtlər aydındırsa, aydındırmı şərtlər? Elə isə diqqətli olun, seçim sualı. Sual belədir. Quba rayonu hansı təbii vilayətin daxilində yerləşir? Vaxt getdi. Zülfüqar Mayılov birinci oldu. Zülfüqar, buyurun cavabınız. Böyük Qafqaz təbii vilayətində. Böyük Qafqaz. Düzdür. Beləliklə, hörmətli tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Zülfüqar Mayılovdur. Zülfüqar, buyurun. Zülfüqar, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və gəlin əvvəlcə özünüzü təqdim edin. Mən Mayılov Zülfüqar. 1999-cu il 15 oktyabr tarixində Quba rayonunun Kərxəç kəndində anadan olmuşam.
2016-cı ildə Xaltankənd Teymur Şahbazov adına tam orta məktəbi 11-ci sinifi başa vurmuşam. 513 balla hal-hazırda Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialına tarix coğrafiya ixtisası üzrə 2-ci kurs tələbəyəm. Maraqlarım əsasən kitab oxumaq, əsasən intellektual oyunları izləmək, onların təşkili və rayonumuzda fəaliyyət göstərən yurt gənclərinin intellektual inkişafına dəstək ictimai birliyinin fəal üzvlərindən biriyim. Zülfüqar, sizə uğurlar arzulayırıq. Və oyun turumuz haqqında məlumat vermək istəyirəm sizə. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə siz 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Cəhdlər aydındırmı? Bəli. Elə isə gəlin keçək mövzu seçiminə. Coğrafiya. Coğrafiyadan başlamaq istəyirsiniz. Olsun. Zülfüqar coğrafiyanı seçdi və biz Zülfüqarla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Bu adıyla eyni adlı Böyük Qafqaz dağlarında hündürlüyü 4243 metr olan zirvə, Kiçik Qafqazda isə silsilə vardı. Söhbət haradan gedir? Vaxt getməsin. Buyurun. Söhbət Şahdağdan gedir. Şahdağdan. Bəli. Düzdür. İkinci sual. Azərbaycan hansı seismik qurşaqda yerləşir? Vaxt getsin. Vaxt getməsin. Buyurun. Alp Himalay seismik qurşağında. Alp Himalay. Tamamilə doğrudur. Və üçüncü sual. Bu torpaqlar Şamaxı, İsmayıllı, Gədəbəy, Şəmkir rayonlarının ərazisində inkişaf etmişdi. 700-800 metr yüksəklikdən başlamış, 1500-2000 metrə qədər olan nisbətən hamar sahələrdə yayılan bu torpaqların üst qatında humusun miqdarı 5-8% təşkil edir. Çox qədim zamanlardan qırılmış meşə yerində yaranmış və yüksək məhsullarlığa malik bu torpaqlar hansıdır? Vaxt getsin. Vaxt getdi. Fikir verin, Şamaxı, İsmayıllı, Gədəbəy, Şəmkir rayonları 700-800 metr yüksəklikdən başlayır. Mən bir də dağ qara torpaqlar idi belə. Yüksək dağda yayılmış qara torpaqlar. Dağ qara torpaqlar. Zülfüqar, bu dağ qara torpaqlardır, düzdür. Beləliklə, Zülfüqar, bu coğrafiya mövzusu idi. 3 suala cavab verdiniz və mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya olsun. Tarix və etnografiya olsun. Zülfüqar tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Azərbaycan Xalq Cümhuriyyəti dövründə 1919-cu ilin martında təşkil olunmuş 4-cü hökumət kabinetinə kim rəhbərlik edirdi? Vaxt getsin. Vaxt getməsin. Buyurun. Nəsib bəy Yusif bəyli. Nəsib bəy Yusif bəyli. Tamamilə doğrudur. Növbəti sual. Şamaxı xanlığının əsasını qoyan Məhəmməd Səid və ağası qardaşları hansı tayfanın nümayəndələri idi? Vaxt getsin. Vaxt getdi. Vaxt bitdi, buyurun. Köməkdən istifadə etmək istəyirəm. Deməli, kömək götürürsünüz. Mən belə başa düşdüm. Kömək götürürük. Bilən var. Azər Məmmədov, Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialı 1-ci kurs tələbəsi. Mənim fikrimcə bu, Axsungurlilər tayfası. Azər deyir ki, bu, Məhəmməd Səid və ağası qardaşları Axsungurlilər tayfasına tayfasının nümayəndəsi idilər. Deyir. Axsungurlar tayfası. Razılaşmırsınız. Xeyr. Bəs onda hansı? Tayfanın nümayəndələri idilər. Axsungurlar tayfası. Bəli. Razılaşmadınız, amma indi razılaşmadınız. Başqa variantım yoxdur. Siz mənə bir cavab verməlisiniz. Şirvan
Şirvan. Şirvan tayfasının nümayəndələri belə bir versiyam var. Hansı? Hansı cavabı qəbul edeyim? Deyin, mən də qəbul edeyim onu. Buyurun. Şirvan. Şirvan tayfası. Aydındır. Zülfüqar. Bu tayfa Xan Çobanı tayfası idi. Xan Çoban. Səhvdir cavabınız. Xanlıq. Çamaxı xanlığının. Belə. Zülfüqar, çox təəssüf. Sizə uğurlar. Çox sağ olun. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. 18-ci əsrin ortalarında yaradılmış Quba xanlığının ilk mərkəzi hara olmuşdur? Vaxt getdi. Ümid Novruzov birinci olub. Ümid, buyurun. Mənim fikrimcə bu Xudad şəhəri olmuşdur. Xudad. Yəni, Xudad qalası. Bəli, bu Xudad, Xudad qalası idi. Hörmətli tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Ümid Novruzovdur. Ümid, buyurun. Ümid, xoş gördük. Xoş gördük. Necəsiz? Yaxşıyam, sizəsiz. Sağ olun. Uğurlar sizə. Və tamaşaçılarımıza, qonaqlarımıza özünüzü təqdim edin. Mən Ümid Novruzov, 2001-ci ildə Bakı şəhərinə adı olmuşam. Təhsilimi İstək Seyni Quba kampusunda davam elətdirirəm. 11-ci sinif şagirdiyəm. Boş vaxtlarımda futbola baxmağı, intellektual oyunlara baxmağı xoşlayıram. Aydındır. Yəni, başqa maraqlı marağınız, hobiləriniz yoxdur, mən elə başa düşdüm. Futbolu yalnız izləyirsiniz, yoxsa oynayırsınız? İzləyirəm, çox vaxt izləyirəm, oynayıram da. Aha, aydın. Ümid, bir də uğurlar sizə. Oyuncunuz haqqında məlumatınız var. Yəqin ki, gəlin keçək mövzu seçimində. 5 mövzumuz var, buyurun. Coğrafiya. Coğrafiya. Ümid coğrafiyanı seçdi və biz Ümidlə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Talış dağlarında yerləşən və hündürlüyü 2493 metr olan zirvə hansıdır? Vaxt getməsinin Kömürgöy. Kömürgöy. Düzdür. Uzunluğu 164 kilometr olan bu çayın mənsəbi Həkəri çayıdır. Digər adı Bazar çay olan bu çay hansıdır? Vaxt getsin. Vaxt getdi. Bazar çay. İki variant arasında qalmışam. Bərgüşat və Oxtusay. Deyin. Bərgüşat mı, Oxtusay mı? Necə? Bərgüşat mı, yoxsa Oxtusay onlar arasında qalmışam. Bunu seçin. Bərgüşat. Bərgüşat deyirsiniz. Düzdür cavabınız. Və üçüncü sual. Böyük Qafqaz dağlarında buzlaqlar yayılsa da, Kiçik Qafqazda demək olar ki, yoxdur. Bəs Kiçik Qafqaz dağlarında daimi buzlaqların olmamasının səbəbi nədir? Vaxt getdi. Böyük Qafqaz dağlarında buzlaqlar yayılsa da, Kiçik Qafqazda demək olar ki, yoxdur. Zala baxdı. Niyə yoxdur? Qafqaz dağlarında daimi buzdağların olmaması? Belə bir şey var ki, Kiçik Qafqazda Qafçıq sirfəsində var müəyyən dərəcədə buzlaqlar. Mənim fikrimcə bu hündürlüyün az olmasıdır. Hündürlüyün az olmasıdır. Bəli. Tamamilə doğrudur. Əlbəttə ki, hündürlüyün az olması. Bu coğrafiya mövzusu idi, mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Ümid tarix və etnografiyanı seçdi, biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. İkinci Dünya Müharibəsi dövründə Azərbaycanlılar arasında ilk dəfə olaraq Sovet İttifaqı qəhrəmanı Fəxri adına kim layiq görülmüşdü? Vaxt getdi.
İlk Sovet İttifaqı qəhrəmanı. Mənim fikrimcə bu İsrafil Məmmədovdur. İsrafil Məmmədov. Bu İsrafil Məmmədovdur, düzdür. Növbəti sual. 1578-ci ilin avqustun 9-unda baş vermiş bu döyüşdə Osmanlı ordusunun əsas hissəsi ilə döyüşdə qızılbaşlar məğlub oldular. Mustafa Lələ Paşanın göndərdiyi qoşun Axalsikini ələ keçirib Kaketiyaya daxil oldu. Bu hansı döyüş idi? Vaxt getsin. Vaxt getdi. O ərəfələrdə Məhəmməd Xudabəndə vaxtı, Səfəvilər, Məhəmməd Xudabəndə olan vaxtı hakimiyyətdə səhv eləmirəmsə bir Qanı Xalazan döyüşünü unutmuşuq. Biz 1578-də qalan döyüşlərdə Osmanlılara məğlub olmuşuq. Bu çıldır döyüşüdür. Bu həqiqətən çıldır döyüşü idi. Düzdür. Ətraflı cavabınıza görə də təşəkkür edirəm. Və üçüncü sual tarix və etnografiyadan 18-ci əsrin 20-ci illərində Rusiya tərəfindən işğal edilmiş Xəzəryanı vilayətləri idarə etmək üçün ilk vaxtlar komendant idarə üsulu yaradılmışdı. Daha sonra Səfəvilər dövründə olduğu kimi bu bölgələr mahallara bölünmüşdü. Bəs bu mahalları idarə edən şəxslər necə adlanırdı, yəni hansı vəzifə sahibi idilər? Vaxt getdi. Vaxt bitdi, ümid. Ağlımda şübhə var, amma... Şübhəniz varsa? Darğa. Deməli, cavabınız? Darğa. Darğa. Ümid, bu şəxslər adlanırdı. Darğa, düzdür. Belə, tarix və etnografiyanı da bitirdik və üçüncü mövzu... Dil ədəbiyyat. Dil ədəbiyyat. Ümid dil və ədəbiyyatı seçdi. Biz ümidlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Yeri gəlmişkən ədəbiyyatla aranız yaxşıdır mı? Pis deyil, belə deyil. Pis deyil, normal. Hə? Amma köməyiniz var. Sual belədir. Tahir elə dırmanırdı ki, elə bil quş bir budaqdan başqa budağa qonurdu. Mehdi Hüseyindən bir sitatdır. Bu, tabeli mürəkkəb cümlə, zərflik budaq cümləsinin hansı növündədir? Vaxt getməsin bu tərzi hərəkət. Tərzi hərəkət. Tamamilə doğru. Növbəti sual. Ay, günəş və digər səma cisimləri ilə bağlı olan əfsanələr necə adlanır? Vaxt getdi. Deməli, ümid, ay, günəş və digər səma cisimləri ilə bağlı olan əfsanələr necə adlanır? Köməkdən istifadə edəm. İstifadə eləyək köməkdən. Kim kömək eləmək istəyir? Özünüz seçin. Olsun. Buyurun, xanım. Mən Səmədova Nərmin, Azərbaycan Dövlət Pedagoji Universitetinin ikinci kurs tələbəsiyəm. Fikrimcə, kosmogonik əfsanələrdir. Xanım deyir ki, bu kosmogonik əfsanələrdir. Siz nə deyirsiniz? Qəbul eləyək. Qəbul eləyək. Ay ümid, ay günəş, digər səma cisimləri harada yerləşir? Kosmosda. Kosmosda. Və bu, kosmogonik əfsanələrdir. Düzdür. Üçüncü sual dil və ədəbiyyatdan. O da həm də 9-cu sualdır. Və bir köməyiniz var. Sual belədir. Haqqın səsi, gecənin əfsanəsi, Stalinqrad qəhrəmanları, poemalarının müəllifi... Kimdir? Vaxt getdi. Salat, bax. Ümid, haqqın səsi, gecənin əfsanəsi, Stalinqrad qəhrəmanları, poemalarının müəllifi kimdir?
Bir köməyiniz də var. Görürəm, variantınız yoxdur. Köməyiniz var. Azərbaycan Dövlət Pedagoji Universiteti, Tarix Coğrafiya Fakültəsi, 1-ci kurs. Fikrimcə bu, Məhməd Hüseyin Şəhriyard. Məhməd Hüseyin Şəhriyard deyir. Bizim ağlımda o var. Qonağımız. Əslində, qəbul etməkdən başqa variantım yoxdur. Sizin ağzında olan ədiblə bizim qonağımızın dediyi də variant üst-üstə düşür. Mən elə başa düşürəm, eləmi? Hayır. Ümid. Siz finaldasınız, təbrik edirəm. Ümid, finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Quba rayonu ərazisində Qudyal çayın üzərində yerləşən məşhur şəlalə hansıdır? Vaxt getdi. Həbib Kərimov. Birinci olub, Həbib, buyurun. Mənim fikrimcə bu, Afurca şəlaləsidir. Afurca şəlaləsi deyirsiniz və bu, Afurca şəlaləsidir, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Həbib Kərimovdur. Həbib, buyurun. Həbib, xoş gördük. Xoş. Uğurlar sizə. Çox sağ olun. Və buyurun, özünüzü təqdim edin. Mən Həbib Kərimov, Quba İstəyir Liseyində oxuyuram. Hobbilərim, skripka çalıram boş vaxtdan. Futbola baxıram, oynayıram. Voleybolda oynayıram, nə həlimə keçsiz, stres atmaq üçün. Özünüz sizə nəvəzkar şəkilində öyrənməsiniz? Bəli, skripkanı, yoxsa skripka diplomda olur. Musiqi məktəbində bitirmişsiniz. Niyə davam eləmədiniz biz? Musiqisili xəyalım yox etsin ki. Uğurlar sizə, Həbib. Və oyun turumuzun qaydaları ilə tanışsınız. Yəqin ki, 5 mövzumuz var. Buyurun. Mən coğrafiyadan başlamaq istəyirəm. Coğrafiya. Həbib coğrafiyanı seçdi. Biz Həbiblə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Coğrafiyadan birinci sual, Həbib. Hündürlüyü 2205 metr olan Dübrar zirvəsi hansı silsilədə yerləşir? Vaxt getdi. Dübrar zirvəsi hansı silsilədə yerləşir? Siz xəritəyə baxmayın, oradan sözlərin, hündürlərin adları yoxdur. Həbib, vaxt bitdi. Hündürlüyü 2205 metr olan Dübrar zirvəsi hansı silsilədə yerləşir? Kömək almaq istəyirəm. Kömək götürmək istəyirsiniz. Müraciət eləyək auditoriyamıza. Azərbaycan Dövlət Pedagoji Universiteti, Tarix Coğrafiya Fakültəsi 1-ci kurs, Sivarizadə rayonu. Bildiyimə görə, yəni mənim fikrimcə, Talış silsiləsində yerləşir. Talış dağlarında. Talış silsiləsində. Talış dağlarında yerləşir. Çox sağ olun, əyləşim xanım. Xanım deyir ki, bu Talış silsiləsidir. Yox, mənim fikrimcə elə deyil. Adı adıma gəldi, getdi. Sizin fikrimcə elə deyil. Xeyr, xeyr. Bəs? Dübrarın yerini bilirəm. Dübrarın yerini bilirsinizsə, hansı silsilədir bu, deyin. Baş Qafqaz silsiləsidir. Baş Qafqaz. Qəbul elədim. Birdən belə necə bu variant yadınıza düşdü? Baş Qafqaz, biləyəm ki, ümumi Balakənza, Qısaqaq, Şəkə hamısı oradan başlayır. Sonra aşağıya kimi gedir də, başqa variantım yox idi, fikirləşdiyim o idi. Baş Qafqaz dediniz, Baş Qafqaz ya da su ayrıcı silsiləsi. Düzdür cavabınız. Su ayrıcı. Növbəti sual coğrafiyadan. Kürün axmazları olan Sarısu və Hacıqabul kimi göllər mənşəcə hansı göllər qrupuna aiddir? Vaxt getməz. Çaydərə mənşəli göllər. Çaydərə mənşəli. Düzdür. Və üçüncü sual. 1910-cu ildə yazılmış Qafqaz coğrafiyası əsərinin müəllifi kimdir? Vaxt getdi. Qafqaz coğrafiyası 1910-cu ildə yazılmış.
Vaxt bitdi, Əbib. Cavabınız. Qafqaz coğrafiyası əsərinin müəllifi kimdir? 910-cu ildə yazılmış. 1910-cu ildə. 1910-cu ildə yazılmış. Qafqaz coğrafiyası əsərinin müəllifi. Bir köməyiniz də var. Bilən yoxdur deyəsən. Yox, niyə yoxdur? Siz əvvəlcə kömək götürün, sonra biz soruşaq. Bilən var ya yox? Olsun. Ha? Kömək götürürəm. Kömək götürürsünüz. Bilən var. Buyurun. Əkbərli Hikmət, Azərbaycan Dövlət Pedagoji Universitetinin birinci kurs tələbəsiyəm. Məncə cavab Rəşid Qafur Mirzəzadə. Hikmət deyir ki, bu kim? Rəşid Qafur Mirzəzadə. Rəşid Qafur Mirzəzadə. Başqa hansı variantım yoxdur, qəbul edirəm bunu. Qəbul edirsiniz. Biz də qəbul edirik. Bu Qafur Rəşad Mirzəzadədir. Amma cavabınızı qəbul edirik. Qafur Rəşad Mirzəzadə, düzdür. Vəziyyət, Həbib, o qədər də yaxşı deyil. Niyə? Çünki iki köməyiniz var idi, artıq yoxdur. Və qarşıda sizi 6 sual, 2 mövzu gözləyir. Buyurun. Tarix, etnografiya. Tarix və etnografiya. Həbib tarix və etnografiyanı seçdi. Biz Həbibdən tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Və sual belədir. 1829-cu ildə Azərbaycan türkçəsində yazılmış Şəki xanlarının tarixi adlı əsərin müəllifi kimdir? Vaxt getsin. Getsin. Vaxt getdi. Yazılmış əsər və onun müəllifi kimdir? Tam adı lazımdır bizə. Şəki xanlarının tarixi. Həbib, gecikirik. Gecikirik. Şəki variantı. Demə variantınız ya yox. Var, ya yoxdur. Ya yoxdur. Yoxdur. Xeyr. Təəssüf. Deməli, sizə dedim, Şəki xanlarının tarixi. Bu, Kərim Ağa Şəki Xanovdur. Kərim Ağa Şəki Xanov. Bilmirdiniz onu. Olan şeydir. Həbib, bu bir yarışmadır, bir oyundur. Uğurlar sizə. Sağ ol. Çox sağ olun. Əziz tamaşaçılar, bir keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Quba rayonunda yerləşən Tarix Diyarşünaslıq Muzeyi kimin adını daşıyır? Vaxt getdi. Ceyhun Fərzəliyev. Ceyhun, buyurun. Mənim fikrimcə bu Abbasqulu Ağa Bakıxanovdur. Abbasqulu Ağa Bakıxanov deyirsiniz. Bu Abbasqulu Ağa Bakıxanovdur, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Ceyhun Fərzəliyevdir. Ceyhun, buyurun. Ceyhun, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və buyurun, təqdimatdan başlayıq. Mən Fərzəliyev Ceyhun, Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialında 3-cü kurs tələbəsiyəm. Həm də rayonda Yurd Gənclər İctimai Birliyinin üzvüyəm. Hobbim antik əşyalar toplanmasıdır. Nə toplanması? Antik əşyalar. Antik əşyalar, misal üçün, məsələn. Məsəl üçün, Fars-Salman əsrindən məxsus plastikinası var məndə. Çar Rusiyasına aid gümüş pul əskinasları var. Çar Rusiyasında istehsalından mis külü qabı var. Aha, aha. Yəni, soruşmaq ayıb olmasın, onları siz haradan tapırsınız? Onları həm ətrafında olan insanlar bilirlər ki, bunlar həvəskarım, onlar köməkli göstərirlər. Həm axtaran tapar məsələn. Axtaran tapar, aydın. Çox maraqlı, əsl hobbisi olan iştirakçımız Ceyhun. Bəli. Oyun durumuz haqqında yəqin məlumatınız Bəli. Var. Var. Elə isə buyurun, seçə bilərsiniz. Mən ümumi mövzunu seçmək istəyirəm. Hətta ümumidən. Ceyhun ümumi mövzunu seçdi. Biz Ceyhunla ümumi mövzusunda oyunumuza başlayırıq.
Sual belədir. Çəkilliklər nəyə deyilir? Çəkilliklər. Çəkilliklər. Çəkilliklər nəyə deyilir? Bu, ipucu deyim ki, bu bağlardır. Vaxt bitdi, Ceyhun, və çəkilliklər nə deyilir? Köməyiniz var? Yox, özüm deyim, köməkdən istifadə edəm. Buyurun. Məncə bu tut bağlar olar. Deməli, cavabınız? Tut bağlar. Tut. Çəkilliklər, Ceyhun, tut ağacı bağlarına deyirlər. Düzdür. Ceyhun, bir söz soruşum sizdən. Niyə məhz ümumi mövzudan başlamaq başladınız bugünkü oyunumuzu? Adətən onu üçüncü mövzu kimi seçirlər bizim iştirakçılarımız. Ümumi mövzudan ixtisasım dil ədəbiyyatdır. İxtisasım dil ədəbiyyatdırsa, niyə dil və ədəbiyyatı seçmədiniz? Utanc gələrdək ki, hansısa bir sualı bilməsəydim orada mənə. Elə mi? Digər suallardır ki, yəni, həm də bir ümumi fərqlilik olsun istəyəm. Növbəti sual. Prezident İlham Əliyev 2018-ci ili ölkəmizdə nə ili elan edib? Vaxt getdi. Bundan asla sual ola bilməz. Gedi, danışmayın zalda, söhbət edəniz. Yəni, zalda tam sakitçilik. Ceyhun, söhbət yəni bu ildən gedir. Bu bizdə indi 2018-ci ildir bəli. Prezident İlham Əliyev, cənab prezidentimiz 2018-ci ili ölkəmizdə nə ilə elan edib? Köməkdən istifadə eləmək istəyirdim. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun. Vəliyeva Günay, Azərbaycan Dövlət Pedagoji Universiteti Kimya Biologiya Fakültəsinin 4-cü kurs tələbəsi. Düşünürəm ki, cavab Cümhuriyyət ilidir. Cümhuriyyət. Cümhuriyyət. Cümhuriyyət ili. Azərbaycan xalqı. Aha. Yəni, Azərbaycan xalq Cümhuriyyəti ili dedi xanım. Siz nə deyirsiniz? Qəbul edirəm. Xanım, təşəkkür edirəm. Ceyhun, bu sualı, daha doğrusu cavabı bilməmək əslində bağışlanılmazdır. Axı, bütün media, bütün kütləvi informasiya vasitələri, sosial şəbəkələr, hətta sosial şəbəkədə hamı öz profil şəklini dəyişir. Orada bəzi çərçivələr var ona uyğun. Niyə 2018-ci il Xalq Cümhuriyyəti ili elan edilib? Niyə? 2018-ci ilə 1918-ci il 28 mayında qədər. Yəni, niyə? 100 illiyi. 100 illiyi. Xalq Cümhuriyyətinin 100 illiyidir. Ona görə 2018-ci il ölkəmizdə Azərbaycan Xalq Cümhuriyyəti ili elan edilib. Düzdür. Və üçüncü sual. Kino ilə aranız necədir, kinematografı ilə? Kinematografı yaxşı. Hə? Axırıncı Aşırım filmində Həsən Məmmədov hansı rolu ifa etmişdi? Axırıncı Aşırım filmində Vaxt getdi. Həsən Məmmədov. Axırıncı Aşırım. Əsəri oxumuşam, Fərman Kərimzadənin əsəri. Axırıncı Aşırımda əsəri var. Fərman Kərimzadənin. Həsən Məmmədov, böyük aktorumuz, hansı rolu ifa etmişdi? Buyurun Ceyhun, vaxt bitdi. Qəmlo... Ha? Qəmlo obrazı da var orada, bəli. Kərbəla. Həmin filmdir. Kərbəla obrazı var, bəli. Amma Həsən Məmmədovun ifa etdiyi... Orada Abbasqılı Aşadınızın. Ha? Abbasqılı Ağar olur. Deməli? Abbasqılı Aşadınızın. Abbasqılı Bəy Şadlinski, tamamilə doğrudur. Belə, Ceyhun, ümumi mövzunu bitirdiniz və mövzunu dəyişməliyik, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Ceyhun dil və ədəbiyyatı seçdi, biz Ceyhunla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Biz gəyən düzü ilə getdik, halbuki dağ yolu
daha rahat idi. Mir Cəlaldan bir sitatdır. Nümunədə tabesizlik bağlayıcısının hansı məna növünə aid söz işlənmişdir? Vaxt yetdi. Qarşılaşdırma ləqəb tabəsi. Cavabınız? Qarşılaşdırma. Qarşılaşdırma. Aha. Qarşılaşdırmadır, bəli. Müəllim sözü yazıldığı kimi tələffüz olunarsa, ədəbi dilin hansı norması pozulmuş olar? Vaxt getdi. Müəllim sözü yazıldığı kimi tələffüz olunarsa, ədəbi dilin hansı norması pozulmuş olar? Vaxtın getməyi bağışlanılmazdır üstündə əslində. Yox, deyə bilər. Deyin. Bu leksik İtti, buyurun. Arfaipik norma. Arfaipik norma. Qəbul edirəm. Arfaipik ya da fonetik. Fonetik norma. Fonetik əslində. Düzdür cavabınız. Və üçüncü sual. Abbasqulu Ağa Bakıxanovun yaradıcılığında mühüm yer tutan bu əsər avtobioqrafik səciyyə daşıyır. Burada müəllifin Polşada, xüsusilə Varşavada keçirdiyi həyatı, şairin öz vətəninə olan yüksək məhəbbəti təsvir olunur. Şairin həqiqi səadəti, xoşbəxtliyi vətəndə yaşamaqda gördüyü bu əsər hansıdır? Vaxt getdi. Aha, Ceyhun. İstifadə edirəm kiməkdən. İstifadə eləyək. Azərbaycan Dövlət Pedagoji Universiteti, Tarix Coğrafiya Fakültəsi 1-ci kurs. Fikrimcə bu, Müratil Cəmal əsərdir. Qonağımız deyir ki... Təbunlədim, düz deyir. Düz deyir. Deməli, cavabınız? Müratil Cəmal. Müratil Cəmal. Bu əsər Müratil Cəmal məsnəvisidir. Düzdür. Təşəkkür edirik. Vəziyyət belədir. Çox pozitiv oyunçusuz əslində. Çox sağ olun. Deməli, bir mövzu qalıb, üç sual və köməyiniz yoxdur. Yəni, özünüz cavab verməli olacaqsınız. Və bu mövzu hansı? Mədəniyyət və incəsənət seçirəm. Mədəniyyət və incəsənət. Ceyhun mədəniyyət və incəsənət mövzusunu seçdi və biz Ceyhundan mədəniyyət və incəsənət mövzusunda oyunumuzu davam etdiririk. Durna, rəisin arvadı, musiqili komediyalarının müəllifi hansı bəstəkardır? Vaxt getdi. Durna, məşhur musiqi komediyadır. Vaxt bitdi. Ceyhun, buyurun. Sizcə kim? Qaraqarayev. Qaraqarayev. Rəisin arvadı, Durna, musiqili komediyalardan müəllifi. Qaraqarayev. Qəbul edim cavabınızı. Başqa variantım yoxdur. Başqa variantınız yoxdur. Qaraqarayevin hansı əsərlərini tanıyırsınız? Hansıdır? Metrodan istifadə edirsiniz? Bəli, edirəm. Qaraqarayev stansiyasından keçirmi marşrutunuz? Orada nə səslənir? Yeddi gözəl. Yeddi gözəl baletindən vals səslənir, bəli. Yeddi gözəl. İldirimli yollarla, özəl preludiyalar var, simfonik əsərləri. Yəni, dahi bəstəkardır. Yeri gəlmişkən onun neçə illiyi biz bu il qeyd edirik? Qaraqarayev. 100 illik yübileyi, 100 illik yübileyini Cumhuriyyət illiyindən eyni yaşdadır Qaraqarayev. Çox təəssüf ki, siz bu faktları bilmirsiniz.
Durna, rəisin arvadı musiqili komediyalar müəllifi. Qara Qarayev deyil, Səid Rüstəmovdur. Səid Rüstəmov. Ceyhun, çox təəssüf. Gərək tarixi götürəydiniz, sağ olsun. Amma bu mövzularla maraqlı oyun oldu. Uğurlar sizə, çox sağ olun. Buyurun. Tərəf, çox sağ olun. Beləliklə, biz, hörmətli tamaşaçılar, keçid alırıq sonuncu seçim turumuza. Sual belədir. Quba adının izahına ilk cəhd Qafqazşünas alim Uslara məxsusdur. Uslara görə, Quba adının mənası ətrafdan axan bu çayın adına uyğundur. Bəzi mənbələrdə də Qubanın adının bu çayın adından götürüldüyü qeyd edilir. Sözü gedən bu çay hansıdır? Vaxt getdi. Aytac Əhmədova birinci oldu. Aytac xanım cavabını... Mənim fikrincə bu Qudyal çaydır. Qudyal çay deyir. Qudyal çay deyirsiniz. Bu, həqiqətən də Qudyal çaydır. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Aytac Əhmədovadır. Aytac xanım, buyurun. Aytac xanım, xoş gördük. Çox sağ olun. Necəsiz? Sağ olmuşsunuz. Sağ olun. Uğurlar sizə. Çox sağ olun. Buyurun, özünüzü təqdim edin. Mən Əhmədova Aytac, Quba rayonu Əlibəkislah kəndində doğulmuşam. Sonra 2014-cü ildə Bakı Biznes Universitetinin Dövlət və Bələdiyyə ixtisasına qəbul olmuşam. Hal-hazırda 4-cü kursda oxuyuram. Bundan əlavə özüm 2011-ci ildən artıq 8 ildir peşəkar futbolla məşğul oluram. 2 dəfə Azərbaycan çempionatının gümüş mükafatçısı olmuşam. Və başqa da kitab oxumaqla, belə intellektual oyunlarla maraqlanıram. Futbolçusuz demək. Bəli. Futbola məhəbbət haradan yaranıb sizdə? Atam oynayıb, sonra bizə də uşaqlıqdan məşğul olmuşam. Sonra Azərbaycanda qadın futbolunu yaranandan bəri müxtəlif komandalarda oynamışam. İndi də oynayıram. Aydındır. Uğurlar sizə. Çox sağ olun. Hansı komanda azar keçdirilir? Mən Barcelona komandasını azar keçdirilirəm. Amma çoxları kimi Messiyə görə yox, sadəcə o komanda olduğu üçün də. O komanda ən birinci komanda şəklində oyunlarına görə və birinci də Ronaldinho-yə görə o komandaya azar keçdirilir. Düz deyirsiniz. Messi bugün var, sabah yoxdur, amma Barcelona əbədidir. Aytac xanım, gəlin keçir mövzu seçimini. İlk ümumi mövzu ilə başlamaq istəyirəm. Gözəl ənənə var bugün yarışmamızda. Aytac xanım ümumi mövzudan başlamaq istəyir və biz Aytac xanımdan ümumi mövzuda oyunumuza başlayırıq. Bu, tarixə aid bir sualdır. Şah İsmail Xətainin atasının adı nə idi? Vaxt getdi. Şeyx Heydər. Vaxtı saxlayaq. Saxladıq, buyurun. Şeyx Heydər. Şeyx Heydər. Tamamilə doğrudur. Sual belədir. 19-cu əsrdə Azərbaycanda geniş yayılmış və minik məqsədi ilə hazırlanmış cüd atlı qədim nəqliyyat vasitəsi hansıdır? Getməsin, fayton. Fayton. Faytondur, düzdür. Və üçüncü sual. Bu, paralel və əks tərəfləri olan dörd bucaq şəkilli toxucu dəzgahıdır. Qədim dövrlərdən indiyədək əllə toxunan xalçalar bu sadə dəzgahlarda hazırlanır. Yer, üfugi, divar, şaquli növləri olan bu dəzgah hansıdır? Xana olmalıdır, xalça xanada toxunur. Xana olmalıdır. Bəli, çünki xalça xanada toxunur. Və bu xanadır, düzdür. Ümumi mövzuda olan 3 suala cavab verdiniz. Amma təəssüflər olsun ki, ümumi mövzuda 3 sual var. Mövzunu dəyişməliyik. Növbəti mövzu, Aytac xanım. Mədəniyyət və incəsənət. Mədəniyyət və incəsənət. İdmana yaxın deyil. Heç idmana yaxın deyil. Amma mədəniyyətə və incəsənətə yaxındır. Aytac xanım mədəniyyət və incəsənəti seçdi və biz mədəniyyət və incəsənət mövzusunda oyunumuzu davam etdiririk.
Sual belədir. 1968-ci ildə xalq artisti Rəşid Behbudov tərəfindən yaradılan və hazırda da onun adını daşıyan teatr hansıdır? Vaxt getməsin, Dövlət Mahnı Teatrı. Dövlət Mahnı Teatrıdır, düzdür. Və növbəti sual. Nərgiz müasir mövzuya həsr edilmiş ilk Azərbaycan operasıdır. Bəs bu operanın müəllifi kimdir? Vaxt getdi. Nərgiz müasir mövzuya həsr edilmiş ilk Azərbaycan operasıdır. Müasir mövzuya. İkinci əsrin əvvəllərində yaşamış böyük məşhur bəstəkarımızdır. Müslüm Maqamayevdə fikirləşirəm. Müslüm Maqamayev. Bu Müslüm Maqamayevdir, düzdür. Yəni söhbət baba Müslüm Maqamayevdən gedir. Təbii ki. İndi bizi üçüncü sual gözləyir, eləmi? Bu mənə çox maraqlıdır sizin futbola marağınız. Siz hücumçusuz, müdafiəçisiniz? Yarım müdafiəçi. Yarım müdafiəçi. Hücuma meyilli yarım müdafiəçi. Necə? Hücuma meyilli yarım müdafiəçi. Yəni, nə qədər gol vurmusunuz? Saymamışam. Saymamışsınız? Yox. Amma birinci mövsüm bilirəm ki, ilk oynadığım mövsümdə 16 gol vurmuşdum. Hətta, 16 gol. Onda rayon komandası. Balaca, deyib ki, 15 liqasından hal-hazırda yüksək liqada. Yəni, qarşıda hansısa yarışlar, çempionatlar? Azərbaycan çempionatı keçirilir, o çempionatdır. Yarışırıq. Müxtəlif rayonlara gediriz. Sual belədir, mədəniyyət və incəsənətdən, üçüncü sual. Don Kixot simfonik qravürlərinin, Vietnam süitasının, Leyli və Məcnun simfonik poemasının müəllifi kimdir? Vaxt getdi. Vaxt getməsin, hər halda. Cavabınız? Qara Qara evdir. Bu, Qara Qara evdir, düzdür. Ayta çıxam, mədəniyyət və incəsənət mövzusu bitdi. Və, belə deyək də, 3 ciddi mövzumuz qalıb. Dil ədəbiyyat, tarix və etnografiya və coğrafiya. Olsun dil ədəbiyyat. Yəni, sizə yaxın olan? Daha yaxın, çünki o bizlər artıq, düzün deyim, yadımda çox qalmayıb. Yəni, səhv eləməkdən qorxuram orada. Yəni, dil ədəbiyyat mövzusunu oynayam. Olsun dil və ədəbiyyat. Ayta çıxan dil və ədəbiyyatı seçdi. Biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bağımızdakılar sözünün kökü hansı nitq hissəsidir? Vaxt getməsin, isim, bağ. İsim, bağ. Tamamilə doğrudur. Növbəti sual. Söz sırasının dəyişməsi, müxtəlif söz birləşməsi və cümlə tiplərinin təkrarı, ellipsiz obrazlılığın hansı səviyyədə göstəriciləridir? Vaxt getdi. Müxtəlif söz birləşməsi, söz sırasının dəyişməsi və cümlə tiplərinin təkrarı, ellipsiz obrazlılığın hansı səviyyədə göstəriciləri? Hansı səviyyədə? Köməkdən istifadə eləmək istəyirsiniz. Kim? Özünü seçin də sonra. Azərbaycan Dövlət Pedagoji Universiteti, Tarix Coğrafiya Fakültəsi 1-ci kurs. Zənnimcə bu, qrammatik səviyyədə obrazlılıqdır. Qrammatik səviyyə deyil. Qabil edirəm. Qabil edirsiniz. Qrammatik səviyyədir, düzdür. Təşəkkür edirəm. Təşəkkür edirik. Və növbəti sual. Bu ədib 1868-1920-ci illərdə yaşamışdır. Onun təşəbbüsü və rəhbərliyi ilə 1918-ci ildə Qazax Müəllimlər Seminariyası yaradılmışdır. Mirzə Fətəli Axundov balalara hədiyyə Azərbaycan Ədəbiyyatı Tarixi Materialları kimi kitabların müəllifi olan bu ədib kimdir? Vaxt getsin. Vaxt getdi. Tanış gəlir balalara. Tanış gəlir.
gəlir, bəli, bəli. Balalara hədiyyə. Köməkdən istifadə edəmişsiniz. Onsuz da 9-cu sualdır, finalda bu kömək sizə lazım olmayacaq. Beləliklə? Cavab versin. Azərbaycan Dövlət Pedagoji Universiteti, Tarix Coğrafiya Fakültəsi 1-ci kurs. Fikrimcə bu, Firudin bəy Köçərlidir. Firudin bəy Köçərli. Sizdən balaları hədiyyədən tutmalıydım əslində. O kitabı da olmalıdır. Ana sözü kitabı var idi. Həmşə o Firudin bəy Köçərliyində şəkli var idi üstündə. Səhv eləmirəmsə, uşaq kitabxanasıdır Firudin bəy Köçərli. Yadıma sala bilmədim onu. Biləliklə cavabınız? Firudin bəy Köçərli. Firudin bəy Köçərli. Sizə kömək eləyən qonağımıza təşəkkürümüzü bildiririk. Və bu Firudin bəy Köçərlidir. Təbrik edirəm sizə. Aydaç xanım, siz finaldasınız. Finalda uğurlar sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə iki finalçımızla biz keçid alırıq. Final turumuza beləliklə final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki intellektualımız var. Ümid Novruzov və Aytac Əhmədova. Hörmətli finalçılar, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirik sizi və hər birinizə uğurlar arzulayırıq. Diqqətli olun, hazırsızsa final sualı. Sual belədir. O, 1969-cu il avqustun 2-sində Bakı şəhərində anadan olmuşdu. 1989-cu ildə gənclər arasında SSRİ birinciliyinin və Ümum İttifaq idman oyunlarının qalibi olmuş. 1990-91-ci illərdə SSRİ çempionatının bürünc, 91-ci ildə dünya çempionatının bürünc, 92-ci ildə Avropa çempionatının qızıl mükafatçısı olmuş. Həmin ildə judo üzrə əməkdar idman ustası adına layiq görülmüşdü. 1992-ci ildə Barselonada keçirilən 25-ci yay Olimpiya oyunlarının qalibi olmuş, elə həmin il bütün çəki dərəcələri üzrə Avropanın ən güclü judoçusu adına layiq görülmüşdü. 1996-cı il Atlantada keçirilən 26-cı yay Olimpiya oyunlarının iştirakçısı və Azərbaycan Olimpiya komandasının kapitanı olmuşdu. Qazandığı yüksək idman nailiyyətlərinə görə 1995-ci ildə Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Şöhrət Ordeninə 10 oktyabr 2002-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikası Prezidentinin xüsusi olimpiya təqdimatına layiq görülmüşdü. 2009-cu ildə Azərbaycan Milli Olimpiya Komitəsinin sifarişi ilə bu şəxsə həsr olunmuş ilk qızıl filmi çəkilib. Haqqında danışdığımız bu şəxs kimdir? Vaxt getdi. Buyurun, Aydaç xanım. Bu, Nazim Hüseynov, judoçu. Bu? 92-ci il Barcelona Olimpiyadasının qalibi olub judo üzrə. İlk Azərbaycanın olimpiya mükafatçısıdır, amma o vaxt Azərbaycan bayrağı ilə çıxış eləmirdilər. Ona görə birinci olimpiya mükafatçımız olub və Azərbaycan bayrağı ilə kürsüyə çıxıb. Ümid, siz heç cəhd eləmədiniz, yoxsa cəhd elədiniz? Cəhd eləmədiniz. Amma əslində, oğlanlar idmanla daha çox maraqlanırlar. Judo ilə, xüsusilə də döyüş növləri ilə. Siz maraqlanmırsınız, deyəsən. Amma Aytaç xanım futbolçu olsa da... Bütün idman növləri ilə maraqlanırım və bütün olimpiya medalçılarımızın da hamısını bilirim. Tanıyırsınız. Bu şəxs Nazim Hüseynovdur. Beləliklə, bugünkü yarışmamızın qalibi Quba rayonunu təmsil edən qalibimiz Aytac Əhmədovadır. Aytac xanım, buyurun. Aytac xanım, təbrik edirəm sizi. Sizin hədiyələriniz, mən Azərbaycanlıyım Milli Bilik Yarışmasının diplomu, qalibinin diplomu Gənclər və İdman Nazirliyinin diplomudur və Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi, notebook, ürək sözləriniz varsa, varmı? Buyurun, deyə bilərsiniz. Mən layihənin təşkilatçısı olan Gənclər və İdman Nazirliyinə təşəkkürümü bildirirəm və demək istəyirəm ki, bu mövsümün, bu Respublika çempionatında kimin qalib gəlməyindən, hansı rayonun qalib olmağından asılı olmayaraq, yəni qalib sonda Azərbaycan gəncliyi və Azərbaycan gəncləri olacaq. Çox gözəl sözlərdir. Təşəkkür edirik.
Biz de Aytaç Hanım sağollaşmırı karşıdaki oyunlarda görüşene dek. Çok sağ olun, tebrik ederim. Buyurun. Bugünkü oyunu da belə bitirdik, istekli tamaşaçılar. Bugünün qalibi Qubanı 2-ci Respublika Çempionatımızın ilk onluğunda təmsil edəcək. Bütün iştirakçılarımız kimi biz ona da uğurlar arzulayırıq. Arzu edirik ki, bu yarışma onun həyatındakı gələcək uğurlara gözəl nümunə olsun. Əsas amalımız isə həmişə olduğu kimi Azərbaycanı tanımaq və tanıtmaqdır. Biz buna hazır və qadirik. Bugünlük isə bu qədər. Qismət olsa gələn həftə mütləq görüşəcəyik. Hələlik!